Moldovanın paytaxtı Kişinyovda oktyabrın 4-5-də Şərq tərəfdaşlığı ölkələrinin vətəndaş cəmiyyətləri forumunun 5-ci illik toplantısı baş tutub. Azərbaycandan tədbirdə 26 təşkilat iştirak edib. Forumda Avropa İttifaqının və üzv ölkələrinin yüksək səviyyəli təmsilçilərindən Komissar Stefan Füle, Litvanın, Gürcüstanın və Moldovanın xarici işlər nazirləri çıxış ediblər. Bundan əlavə fasilədə Azərbaycanın vətəndaş cəmiyyəti nümayəndələri ölkədəki siyasi məhbuslar problemini təqdim etmək üçün flashmob keçiriblər. Onlar siyasi məhbusların şəkli olan banner ətrafına toplaşaraq ingilis dilində siyasi məhbuslarsız şərq tərəfdaşlığı və Azərbaycan şüarlarını səsləndiriblər. Flashmob ətrafdakıların və xarici media nümayəndələrinin marağına səbəb olub. Biz həqiqətən Azərbaycanı siyasi məhbussuz, Azərbaycanı insan haqlarına hörmət edən və Azərbaycanı azad mətbuat və bütün azadlıq dəyərlərini qəbul edən bir Avropanın şərq tərəfdaşlıq ölkəsinin tərkib hissəsi kimi görmək istəyirik. Və biz istəyirik ki, Azərbaycan Avropa inteqrasiya istiqamətində üzərinə götürdükləri öhdəliklərini yerinə yetirsin. Xüsusilə də siyasi dialoq və daha dərin demokratiya və insan haqları ilə bağlı reformaların həyata keçirilməsi istiqamətində Azərbaycana Avropa dəyərlərinə uyğun olaraq reformaları getməsini biz arzulayırıq və bu da bizim üçün bir vasitədir. Beynəlxalq ictimai təsirin yaradılması, Azərbaycanın demokratiya inkişafına kömək, Azərbaycanda xalqını, demokratiyanı neftə qurban verməmək, Azərbaycan xalqı neftə görə zalojnik olur, neft qaz Azərbaycan bəlasıdır. Qeyd edək ki, aksiyada qaldırılan bannerdə Müsavat Partiyasının başqan müavini Tofiq Yaqublunun, Real sədri İlqar Məmmədovun, AYİP lideri Mövsüm Səmədovun, Yadigar Sadıqlının və s. şəkli əks olunub.